Salam dostum. Necəsən? Hal əhvalın necədir? Dolanırsan başımda vallahi necə gecədir? Bilirəm deyəcəksən, mən sənə axı yadam. Özümdən asla deyil. Səndən çox nigaranam. Məktubunu oxudum. Narahatsan mənim üçün. Dedim ki, cavab yazım, darıxmışam sənin üçün. Niyə belə doğmasan? Yadların içindəsən. Mənim qayğımı belə çəkirsən, içindəsən. Bir də ona deyim. Yadımdan çıxmamış des. Üzünə gülənlərə dostum vermə çox da öz. İmkan vermə hər yetən ürəyinə toxuna. Səni incidənləri çox buraxma yaxına. Yazdım deyim yaxşıyam. Üzülmə sən heç zaman. Adam qürbət ölkəyə alışır zaman zaman. Yazdığın sətirlərdən alıb vətən qoxusun. Mən çoxdan itirmişəm gözlərimin yoxsun. Sağlıqına diqqət et. Neynərəm xəstələnsən? Özün yaxşı bilirsən. Mənim üçün bir dənəsən. Məndən uzaq hər günün gözümün göz yaşıdır. Sənə qayğı diqqətin qəlbimin yaddaşıdır. Sağlığım da yerində. Biraz sasım ağırıb. Yaş 50-nin ötəndən dost tanış da azalıb. Axı nəyim sən mənim? Nə bacım, nə sirdaşım? Bu gündən sənə deyim. Ruhuma, yol yoldaşım. Bugündən sənə deyim, ruhuma, yol yoldaşım.